Prezidentin jurnalistlərə ev verdiyi binada oğurluq hadisəsi olub. Bu haqda oğurluq baş verən evin sahibi, əməkdar jurnalist Ağanisə Sultanova status paylaşıb. Bugün saat 8-ə işləyəndə işdən evə gəldim. Qapının tutacağı qıfıl sındırılmışdı, amma bağlı idi. Polislər gələndən sonra açıldı. Evin altı üstünə çevrilmişdi. Divar dolabın üstü qan idi. Qızıl zinət taxmağı sevdiyim üçün hər şey sirmədə idi. Hələ özümə gələ bilmirəm. Məni ən çox ağrıdan anamın göz əməliyyatı üçün qəpik-qəpik yığdığım pul və atamın həcc ziyarətindən gətirdiyi mənim talismanım olan boyunbağının da oğurlanmasıdır. 2014-cü ildə məni vurub qaçan avtomobil qəzasının kimin törətdiyini bilmədim. Bu gün də daha dəhşətli hadisə ilə qarşılaşdım. Bütün maddi ziyanlardan çox məni hər dəfə aldığım mənəvi zərbələr ağrıdır.